Tırnak şəkilli mühasirə, yeni yazdığım kitab belə adlanır. Deməli, hadisələr 1914-cü il Türkiyədə, Anadolu cəbhəsində başlayır. Rusiyanın Türkiyə üzərinə olan yürüşü və 1914-cü il dekabr ayının 20-sində Rus çarı 2. Nikolay Anadolu cəbhəsində Rus ordusunun vəziyyətini öyrənmək üçün ora gəlir. Cəmi 15 dəqiqə zamanı var ki, istirahət etsin. Bu zaman erməni kilsəsinin keşişi Katolikos 5. Georg onun hüzuruna gəlir və hüzuruna gəldiyi zaman Türkiyənin bir hissəsi olan Anadolu hissəsini çardan istəyir və istəyir ki, orada erməni dövləti salınması üçün Rusiyanı razı salsın. Və çara anladır ki, Rus-Fars savaşında, yəni 1800-cü illərin əvvəllərində gedən İranla Rusiya arasında olan savaşda biz Ruslara yardım etdik. Çar da xatırladır ki, bu yardımınız mükafatsız qalmadı. Yəni, Azərbaycan ikiyə bölünəndə Naxçıvan və İravan xanlıqları ləğm edilərək erməni quberniyası yarandı, yəni İravan quberniyası yarandı və Ruslar bir orada qubernator olduqdan sonra hakimiyyəti ermənilərə verdilər və bundan sonra da erməni dövlətinin yaranması ideyası genişləndi. İranla Qarabağa, Qərbi Azərbaycana kütləvi şəkildə ermənilər köçürülməyə başladı. Çarla Katolikosun arasında olan bir söhbətdir və çara söz verirlər ki, Rusiya cəhbini, biz Türkiyədə yenə Rusiyanın yanındayıq və mükafatımız da Anadolu olacaq erməni dövlətinin qurulması üçün. Amma hadisələr dəyişir, ermənilərin xeyrinə olmur. 1917-ci ildə, fevral ayında Rusiyada baş verən Rusiya burjua inqilabı iki hakimiyyəti yaradır Rusiyada. Bir tərəfdən burjuaziya, digər tərəfdən isə çar hakimiyyəti. Ölkə çarın taxtacı laxlamağa başlayır və bu zaman çar Anadolu cəbhəsindəki qoşunu geri çağırır. Geri çağıranda Andranik, deməli, Rus ordusunun qərargahına hücum edir və Rusların bizi aldatdığını deyir. Və bu zaman çarın generalı Fyodorov ona deyir ki, siz Rusiyanın Cənubi Qafqaz siyasətinə yardımcı olacaqsınız və paylayacağınız torpaq isə Azərbaycanla olacaq. Beləliklə, 1917-ci ildə Ruslar Anadolu cəbhəsində olan silahı və əskəri qüvvənin bir hissəsini Andranikə verərək onu qatarla Naxçıvana yola salırlar. Bundan sonra Andranik Naxçıvanı deməli, qırır, Qərbi Azərbaycana keçir, oradan Güney Azərbaycan, Xoy, Sərmaz, Urmu, Sivduz, Təbriz bunlar da qırır və qayıdır Naxçıvana. Amma Naxçıvanda çox qala bilmir, çünki 1918-ci ildə Türk qoşunu iki istiqamətdə, Nuru Paşa, Gəncə, Bakı, Qarabəkir Paşa isə Qərbi Azərbaycan və Naxçıvan istiqamətində erməni daşına komünist birləşmələrini təmizləməkdə idi. Türk qoşununun gəldiyini eşidən Andranik qorxuya düşür və eyni zamanda Zəngəzuru qırmağa başlayır. Türk qoşunu gələnə qədər və bu zaman buradan da başa düşür ki, burada çox qala bilməyəcək, Qarabağa keçmək istəyir. Çünki ermənilər Xan kəndini Qarabağ ermənilərinin paytaxtı hesab edirlər, mərkəzi hesab edirlər və ora keçmək istəyir. Və Laçın bəyi, Sultan bəy, onun qardaşı da Xosrov bəy, Demokratik Respublikanın 18-ci ildə ilk hərbi naziri idi. Deməli, Sultan bəyə məktub yazır ki, mən gəlib Dərbəndə keçmək istəyirəm, oradan da Rusiya gedəcəm, izin ver, gəlib keçəm. Sultan bəy izin verir, lakin Sultan bəylə qardaşı Xosrov bəy arasında mübahisə doğur. Çünki Andranik 30 minlik qoşunla gəlirdi, bilirdilər ki, onlar Qarabağı, yəni bu
qoşun Qarabağı qıracaq. Qarabağda isə insanlarda silah yox idi, hərbi təlim yüksək səviyyədə deyildi, Azərbaycan ordusu yeni yaranırdı. Lakin Sultan bəy Andranikin gəlməsinə izin verir və Andranik düşünür ki, burada bir nöqtəni düşünür ki, Sultan bəy hesablayır ki, mən Qarabağa qoşunla girdikdə arxadan Qaramekir Paşanın qoşunu gələcək, yəni bizi belə bir təliyə salıb öldürəcəklər. Amma elə bir şey deyildi, Sultan bəy onu əslində məşhur Laçın dəhlizindən girməsinə izin verir, amma bu şərtlə silahları Şuşada qoy gəldir və Andranik də söz verir ki, silahları qoyub gələcək. Lakin erməni kəndlərinə sazişə gəlir Andranik, deyir ki, silahları məndən qabaq aşırımdan keçirirsiniz, Zabux dərəsinə yığırsınız, mən sizə ora keçəndən sonra o silahları götürəcəm. Sultan bəy, silahlar Sultan bəyin əlinə keçir, erməni silahları, top, tüfəng, odlu silahlar olur və bütün Zabux dərəsinin ətrafında yüksək nöqtələrdə bu silahlar yerləşdirilir. Sultan bəy kiçik bir qüvvəsi ilə, yəni insan qüvvəsi olaraq, arxadansa Laçın dəhlizi qapanır və dərədə qanlı bir döyüş gedir. Bir gün ərzində 30 minlik qoşun orada məhv edilir. Burada yalnız 89 nəfər sağ qalır, onlar da qocalar və uşaqlar idi. Andranik isə keşiş, erməni keşişini öldürüb, onun paltarını geyinib, eşiklərin üzərində qaçmağa müyəssər olur. Əsərdə maraqlı bir obraz var, o da qadın obrazıdır, Satenik. Satenikin 1914-cü ildə erməni kilsəsi çara hədiyyə etmişdir Rus çarına, lakin Lenin hakimiyyətə gələndən sonra 1917-ci ildəki inqilab oldu, oktyabr inqilabı, qadın Naxçıvana qayıdır Andranikin yanına. Andranik bunu yenidən Leninə hədiyyə edir, amma Türk qoşunu gəldiyi zaman onu yarı yoldan qaytarıb Türk qoşununun qarşısına yalnız çıxarır ki, Türklər qadını görüb şimikəcəklər, erməniləri öldürməyəcəklər və yəni demək istəyirəm ki, məqsədə çatmaq üçün hər cür vasitədən bəhrələnmək məqbuldur makiyevçilik. Ermənilər bu üzrə iş görürlər. Arzu edirəm ki, əsəri oxuyasınız və bütün bu dediklərimi bədi şəkildə özünüz müşahidə edəsiniz, görəsiniz və bunu da diqqətinizə çatdırmaq istəyirəm ki, əsər dram şəklində yazılıb, 5 pərdəli, 15 səhifəli.